Amma Quranda İsrail övladlarına lənət sözü yoxdur. Xahiş edirəm, həmin adam Quranın hansı ayəsi olduğunu gələcək suallarda kiməsə versin, mənə də qismət olmasa başqasına versin və oxusun o İslamı əvvəldən axıra qədər. Mən onu ərəb qrafikasında yox, onun rus nəşri var məndə, ən gözəl nəşridir. Mən o nəşrdə İsrail övladlarında bir lənət oxumamışam, ola bilməz. Çünki o nə yudaizmin tarixini yaxşı bilir, nə İslamın tarixini yaxşı bilir. Biz bir atanın iki övrətdən doğulan övladlarıyıq. İbrahim Peyğəmbərin övladlarıyıq. Birimiz İsağın, o birimiz İsmailin övladlarıyıq. Ona görə qardaş qardaşı lənət deyə bilməz. Bu sualına biraz fikir versin. Mən o sualı qabil eləmirəm. Mən Quranı axtarmışam, o sözü tapa bilmirəm ki, İsrail övladları lənətlənir.